Həyat sözün həqiqi mənasında atama dağ çəkmişdi. 3 ayın körpəsi ikən atası 2. Dünya müharibəsinə getmiş, bir daha geri qayıtmamışdı. Anası 17 yaşında dul qalmışdı. Yazıq necə deyərlər, anadan gəlmə yetim idi. Sonralar əmisinin himayəsində yaşamışdı. O valideynlərinin yeganə övladı idi. Keşməkeşli həyat yolu ona hikkəli və zəhmli bir görkəm vermişdi. Nə qədər ki yaşadı olmamışdıq, üzbəüz oturub keçmişi haqqında bir söz soruşmağa cəsarət eləməzdik. Hər dəfə cəhd eləyəndə də anamız gözünü ağardıb buna imkan verməzdi. Yaşlaşdıqca dəcəl və şıltaq nəvələrin əhatəsində bir xeyli yumşalmışdı. Son illər tez-tez kövrəlir, xəyalların onu keçmişə apardığını sezərdim. Arada yetimçilikdə çəkdiklərindən parça-parça ondan qopardardım. Təxminən 10 il əvvəl mənə bir hekayə danışmışdı. Qəhər dolu bir hekayə. Ağlım kəsənə qədər hər şey gözəl idi. Mən elə bilirdim ki, bütün uşaqlar əmilərinin evində, əmisi uşaqları ilə bir dam altında böyüyürlər. Lap sonralar bunun belə olmadığının fərqinə vardım. Elə ki, yaşım 8-9 oldu, artıq anamın qeyrətini çəkməyə başladım. Dərk eləməyə başladım ki, anamı çöl işlərinə tək göndərə bilmərəm. Yetimlik pis şeydir. Hara gedirdim, ağbirçəklərin mərhəmət dolu baxışlarını üzümdə hiss eləyərdim. Düzü, yaşlı adamların can yandırmaları, yolda rizdə öpüb əzizləmələri əvvəl-əvvəl mənə xoş gələrdi. Böyüdükcə, bu əzizləmələr məni hiddətləndirməyə başlamışdı. Kolxoz vaxtı kəndimizin mərkəzi taxıl tayalarının qoyulduğu və döyüldüyü yer olub. Bura təxminən yarım hektara bərabər bir yer idi. Elə o vaxtdan bu yerin adı Xırman olaraq qalıb. Kəndimizdə Baxış adlı bir kişi vardı. Yaxşı yadımdadır, təxminən 10-11 yaşım olardı. Bir gün bu Xırman deyilən yerdə yaşıdlarımla oynayırdım. Baxış kişi kolxoz dövründən qalan köhnə ambarın yanında göy çəmənlikdə dirsəylənmişdi. Əlini havada yelləyib məni yanına çağırdı. Görüşdük, hal-əhval elədi, əmimin əhvalını, necə dolandığımızı soruşdu. Sonra anamı soruşdu. Hiss elədim ki, gözlərindən biclik yağır. Nə lazımdır, Baxış əmi, deyə düz gözlərinin içinə baxdım. Bilirsən, oğlum, sənə bir işim düşüb. Anandan xoşum gəlir. Onu verərsən əminə? Sanki gözümün önündə ildırım çaxdı. Bu anda üzünü görmədiyim, amma surətini tez-tez xəyalımda canlandırdığım atam gözümün önünə gəldi. Qaçıb ciblərimi daşla doldurdum. Hər iki ovcumda da kəsək, özümü ambarın yanına çatdırdım. Daşlar qurtarana qədər Baxış kişini daşqalaq elədim. Sonra isə anamın köhnə çəkmələrimdən kəsib mənə düzəltdiyi qaloşlarımı əlimə alıb düz evə qaçdım. Daha doğrusu samanlığa. Üzü qoylu uzanıb, heç kəsin eşidə bilməyəcəyi bir səslə gözümün yaşı quruyana qədər ağladım. Sonra isə kəsəyin əlimi kəsdiyi yerləri üfürə-üfürə yuxulamışam. Neçə gün idi ki, Baxış kişini döyə bilmədiyim üçün anamın üzünə baxa bilmirdim.
Hər gün eyni şey məni narahat eləyirdi. Baxış kişidən qisas almaq fikri. Hər gün plan töküb qisas almaq yolunu fikirləşirdim. Oğlu məndən yaşca böyük olduğu üçün ona da gücüm çatmazdı. Bu barədə nə əmimə, nə də əmi uşaqlarıma bir kəlmə də deməmişdim. Qisası özüm alacaqdım. Baxış kişinin 2 inəyi bir camışı var idi. Bir gün bu heyvanlardan birini öldürüb qisas alacağımı qət elədim. Mən ona daha ağır ziyan vurmaq üçün hədəfə camışı almışdım. 10 yaşlı uşağın camış öldürmək cəsarəti. Həm də bıçaqla. Bıçaqla vuracaqdım. O boyda bıçaq bizdə hardan idi? Evimizdə bir bıçaq var idi, onunla da anam kartof soğan soyar, çöldən tərə yığardı. Ayrı əlacım da yox idi. Bu bıçağı hər gün xəlvətə salıb bülöv daşına saatlarla sürtərdim. Nəhayət bir gün bu bıçağın itiləndiyinə əmin oldum. Kəndimizin heyvanları günorta saatlarında örüşdən qayıdıb, böyük bulağın axarında su içdikdən sonra həmin xırman dediyimiz yerdə oturardılar. Yayın qızmar günlərindən biri, günün günorta çağı, hamı kölgəyə qaçır. Dincələn kim, yatan kim, mənsə cibimdə gizlətdiyim bıçağı tez-tez yoxlaya-yoxlaya xırmana gəldim. Baxış kişinin camışını tanımamaq mümkün değildi. Kəndimizdə o boyda camış yox idi. Heyvan oturub kövşüyürdü. Arada da qulaqlarını yelləyib milçəkləri qovurdu. Əlim ayağım əsə-əsə bu əjdahaya yaxınlaşdım. Gah əlimdəki bıçağa, gah da bu nəhəngin kəsmək istədiyim boğazına baxırdım. Yox, mən bunu eləyə bilməzdim. Amma mütləq qan çıxartmalıydım. Yavaş-yavaş camışın arxasına keçməyə başladım. Zəhmi məni bürümüş bu heyvanın yumruğun boyda gözləri arxamca dolanırdı. Ətrafa boylandım. Nə bir adam gözə dəyir, nə də ürək döyüntülərimdən başqa bir səs gəlmirdi. Heyvan sağ ayağı altına bükülü, sol ayağı uzalı vəziyyətdə oturmuşdu. Tez bıçağı hazırladım. Sol ayağının yumşaq yerini nişan aldım. Elə o andaca bıçağı camışın buduna sapladım. Heyvan böyürüb yerindən dik atıldı. Tez özümü armudluğa verdim. Qan görən heyvanların böyürtüsü kəndin sükutunu pozdu. Əmi uşaqlarımla hər mal nabatına gedəndə camışın yarasına baxırdım. Günbəgün yara bitişir, üstü tüklənməyə başlayırdı. Qisas aldığım üçün mənim də qəzəbim yavaş-yavaş soymağa başlamışdı. Bu yerdə atam hekayəsini saxladı. Günahkar adamlar kimi gözünü divara zillədi, üzü tutuldu. Azacıq boynunu büktü. Hiss elədim ki, hekayə bitmədi. Bəs mən o baxış kişini niyə xatırlamıram, deyə soruşdum. Səsim onu keçmişindən qaytardı. Ah çəkdi. Ətsiz sinəsi qalxıb endi. Başını buluyub davam elədi. Camışın yarasının izi itməmiş, böyük bir bədbəxtlik baş verdi. Həyətlərində nəhəng bir qoz ağacı var idi. Qışda odun tədarükü azaldığından rəhmətlik çıxıb oradan iri bir budaq kəsir. Kəsdiyi budaq elə ağacdaca sinəsindən sıxıb canını alır. Araya bütün kənd gəldi. Köməkləşib yazığın meydini ağacdan kəndirlə saldılar. Hamı ağlayırdı. Elə mən də. Hekayə bitəndən sonra o üzünü mənə çevirib titrək səslə dedi. Oğlum, çalış nə bir yetimin qəlbinə dəy, nə də xalqın namusuna göz dik. Bir gün səni bağışlasalar da, görünür belə şeyləri Allah bağışlamır.